APA TV-nin 8 yaşı tamam oldu. Yəqin ki, APA-nı artıq çoxumuz tanıyırıq. APA TV, Böyük İnformasiya Agentliyi olan APA Qrup şirkətinin tabeliyində fəaliyyət göstərən internet televiziyasıdır. 2013-cü ilin bugünü internet üzərindən ilk onlayn efir həyata keçirilib. Gün ərzində 14 saat ictimai-siyasi, maarifləndirici, mədəni, sosial, dini, elmi, iqtisadi mövzulu verilişləri və xəbərləri izləyicilərə təqdim edir. 8 ilin harasında varsınız? Əslində, birinci gündən arada dəyən bir fasilə tərcümə mərkəzində işlədim, amma televiziyada şeydir ki, adamı çəkirdi. Bir müddət orada işlədim, təzədən ilə etdim. Belə deyə bilərəm ki, 8 ilin hər dəqiqəsində var. Yəqin ki, darıxmışsınız buraya, çox qayıtmışsınız. Televiziya üçün darıxmayan var, televiziyada bir gün işləyənlərə daxil olmaqdır. Hamı darıxır. Çünki televiziya həqiqətən əslində iş yerindən çox həyat tərzidir. Televiziyanı bildik, bəs APA necə bir yerdir? APA. APA gözəl bir yerdir. APA da Azərbaycanda, Azərbaycanın brendidir də. Mən elə deyə bilərəm, çünki birinci gündən xəbər məkanında hakimiyyəti əldə eləmiş bir qurumdur. Və nə istədiklərdə brendidir. Bugün xüsusilə yaxşılıyıq, çünki bugün 2013-dən bəri bərabər addımladığımız APA TV-nin 8 yaşı tamam olur. APA TV mənim üçün o 8 yaşlı bir övladdır. Qeyd edeyim ki, ilk gündən buradayam mən və bir valideyn övladının uğuruna necə sevinərsə, mən də hər zaman APA-nın uğuruna, APA TV-nin uğuruna o cür sevinmişəm və ümid edirəm ki, hər zamanda ilklərə imza atdığın biri kimi hər zaman bu onun uğuruna sevinəcəyik. Bu 8 il ərzində bir çox uğurlara imza atıb APA televiziyası, xüsusən də 44 günlük vətən müharibəsi dövründə hər 2 saatdan bir canlı olaraq xəbərlərə çıxırdıq və cəbhədə baş verən ən son xəbərləri tamaşaçıların diqqətinə çatdırırdıq. Hatırladım ki, 2019-cu ildən artıq 2 ildir ki, mən də burada fəaliyyət göstərirəm və buna görə çox sevincliyəm. Bundan əvvəlki müsahiblərimə baxanda yəqin ki, sizin işiniz biraz elə bir daha məsuliyyətlidir. Ümumiyyətlə, APA TV-də çalışmaq ümumən məsuliyyətli. İstər bu rəhbər şəxslər, yəni rəhbərlikdə təmsil olunman, istərsə də müxbir olaraq işləmən çox məsuliyyət tələb edir. Həm ölkə daxili, həm də ölkə hüdudlarından kənarda da müxbir postları fəaliyyət göstərir. Çalışırıq yayıma başladığımız gündən tamaşaçını daha dolğun, daha operativ və daha dəqiq xəbərlərlə təmin edəyək. Yeni mövsümə necə hazırlaşırsınız? Yeni mövsümə hazırlaşmaq baxımından daha maraqlı, daha tamaşaçını cəlb eləyəcək layihələrlə hazırlaşırıq. İnşallah yeni mövsümdən yeni layihələrimiz də olacaq. Eyni zamanda xəbərlərimizdə də yəqin ki, yeniliklər olacaq. Çünki internet məkanında belədir ki, yeniliklərə mütləq şəkildə yəni ehtiyac var və hər gün tamaşaçı səndən yeniliklər tələb eləyir. APA internet televiziyası olmasına baxmayaraq, ənənəvi televiziyalardan heç də fərqlənmir. Geniş auditoriya qazanmağı bacarıb. Xəbərləriniz və ekskluzivləriniz bol olsun. Televiziyaya bundan yaxşı nə arzulamaq olar ki? Təbrik edirik.